İlk milli kahraman verilen oğullardan biri Canpolat Rzayev'di. Yanımcıl bir kardeşiydi. Mən Canpolat Rzayev'i uşaqlığından tanıyıram. Çünkü qonşu kəndimizdəndir. O Çuxurməli kəndindəndir, mən Əhmədavar kəndindən. Onun da toyun Safa Qəhrəmanov var idi. O elədi, Qəndav Quliyev elədi toyun. Bakıdan aşıq gətdi kişi. Vətənin elə gərgin, böhranlı günlər olur ki, bəlkə də bir məhəllənin, bir kəndin cəmaatından başqa heç kəsin tanımayacağı bir adam çox qısa bir vaxtda millətin, xalqın ümid yerinə çevrilir. Sinəsini düşmən qapısına sipər eləyən belə igid oğullarımızdan biri də milli qəhrəman Canpolad Yaqubovlu Rzayevdir. Leytenant Canpolad Yaqubovlu Rzayev 1969-cu ildə Ağdam rayonunun Çuxur məhəllə kəndində dünyaya göz açmışdı. 1985-ci ildə Əhmədavar kəndində orta məktəbi bitirmişdi. 1988-ci ildə keçmiş SSR ordu sıralarına çağırılaraq Mingəçevirdə raketçi hərbi hissəsində qulluq eləmişdi. Canpolad Rzayevin xidməti ilə bir zamana düşmüşdü ki, o vaxtlar erməni quldurları kəndlərə soxulur, misli görünməmiş vəhşiliklər törədirdilər. Çox gözəl vaxt idi Ağdam. Bilirsən, ən mehriban, şən vaxtlarımız idi. Nə müharibə var idi, nə kasıbçılıq, nə bilim dərd, qəm, heç nə yox idi. Əm uşaqları, mama uşaqları topalaşırdıq, yay olurdu. Bir dəfə məhəllədə bir balaca yanğın çıxdı, içərdə uzanmışdı. O qorxmadan elə yürürdü, biz çığırırdıq, amma o qorxmadan o yürürdü. O damdan o elə bir ki çılanqı tutdu, o yanğını söndürdü. Qəşək günlərim olub, yaxşı dolanmışıq, kişi yaxşı kişi olub. Bir gün gəldi ki, bayraq sancıblar. Mən də bilmirəm axın, qatım gün siz də sancın da. Dedi ki, gör nə danışırsan, erməni maharib eləyir. Dedim, nə danışırsan, dedi, valla maharib eləyir. Maması ölmüşdə oxuyurdu orta məktəbdə, Əhmədabarda. Məktəbi oxudu, qutardı, 7 əsgərliyin çəkdi, gəldi. Qəşək toy elədik. Toydan sonra bunun bir dənə oğlu oldu. Mən ona deyirdim ki, atan gedir, sən getmə. Hamımız qadın xeyli ağlayıq. Dedi ki, yox, başımın üstdən erməni atır. Atam tək qalsın. Atası ilə bərabər. Onlar gecə evizi görmürdü. Atamı tək qoymadı. Atam dedi, mən özüm gedirəm. Dedi ki, yox, balaca qardaşım qayıtsın, mən səni tək qoymaram, həm də millətimin dar günündə mən gedib evdə rahat otura bilmərəm. İnanın ki, o evdə oturmurdu. O, mənim atamın, Yaqub Rzayevin, sağ əli idi. Deyim ki, sağ əli idi. Bütün rayonlara gedirdi, kazarmalardan. O vaxtı Rusun əsarətindəydi, tam hələ Rusun əsarətindən çıxmamışdıq. Bütün silah, sursat hamısı Rusların əlindəydi. Bax, göndərirdi atam onu, gedirdi, Lənkərana gedirdi, Gəncəyə gedirdi, Bakının özünə gəlirdi. Bax, tanklar, BTR-lər, ondan sonra, nə bilim, silah, sursatlar, nə qədər qurğular alıb gətirirdi. Gətirirdi, bir də atam göndərirdi, bir də gedirdi. Elə yollar tapırdı ki, o ruslarla, o vaxtı çətin idi rusların əlindən o silah, sursatı almaq. Onların üzə köçürdülər. Qıraq rayonlardan da bizə döyüşməyə gəlirdilər, köməyə gəlirdilər. Hətta evimiz də bizim kazarma oldu, hərbi hissə oldu. 1991-ci ildə Azərbaycanda yaranan könüllü özünü müdafiə dəstələri Eliobanı düşməndən qorumaq üçün əllərindən gələni əsirgəmirdilər.
Belə dəstələrdən biri də Qarabağ Şahinləri özünü müdafiə dəstəsiydi. Yaqub Rzayevin Qatır Məhmədin başçılığı elədiyi bu dəstə Ağdamla əskərin arasında strateji əhəmiyyətli 19-cu post edilən ərazini və Ağdamın ən böyük qara ağaclı qəbristanlığını qoruyurdular. Kənd, belə deyim ki, ermənilərə çox yaxın məsafədə yerləşirdi. Əskərən, Xanabad, Xoramart bizim aramızda 2 kilometr məsafə vardı. O vaxt mən Əhmədabad məktəbində hərbi rəhbər işləyirdim və özünü müdafiə batalyonu yaratmışdıq, dəstəsi yaratmışdıq belə. Və biz Qaraca qəbristanında hər gecə post qururduq. 1990-cı ilin aprel ayında Canpolat Rzayevin atası Yaqub Rzayev, Qatır Məmməd, mən və bir də Şelli Xosrov Azərbaycanda ilk dəfə qanunu silahlı dəstə yaratdıq. Qarabağ Müdafiə Şahinləri dəstəsi. 70 kilometr Ağdamın sərhəd bölgəsində sərhədi vardı. Bu 70 kilometr ərazini hər gecə Canpolat bircə-bircə o postları yoxluyurdu. Ayıq-sayıq olmağını yoxlayıb, gəlib ondan sonra Yaquba raport verirdi. Ki, hansı posta vəziyyət necədir. Ermənistan ordusu havadarlarının köməyi ilə Ağdam və Ağdərə şəhərlərini işğal eləmək üçün hücuma keçərək 6000-dən çox hərbiçi və yüzlərlə hərbi texnika ilə döyüşürdülər. İgid oğullarımızın qəhrəmancasına döyüşməsi erməni ordusunun bu hücumunu darmadağın edərək işğalın qarşısını almışdı. ...1992-ci ildə İgid oğullarımızı rəşadətlə döyüşərək, Ağdam şəhərinin qorunması ilə bərabər Əskəran, Xramort, Naxçıvanik, Pircamal, Aranzəmin, Dəhrəz və Fərruh kəndlərini erməni quldurlarından azad eləmişdilər. 12 iyun tarixində Mərzli kəndi uğrunda gedən döyüşlər zamanı Ermənistanın milli qəhrəmanı Monte Melikonyan və kəşfiyyat rəisi Sarıbek Mordrusyan əskərlərimiz tərəfindən məhv edilmişdi. Ən böyük uğurumuz Xoramurt kəndini ermənilərdən təmizləmək olub. 1991-ci il yanvarın 1-də bu böyük bir əməliyyat olub. Bir tərəfdən rəhmətlik Yaqub Rzayev Qatır Məmməd girib, bir tərəfdən də mən 30 nəfərlə girmişik. Məqsədimizə çatmışıq, erməniləri kənddən çıxartmışıq. Yaqub Gilin dəstəsi Canpoladla bir yerdə Xoramurt kəndinin qəbristanlığı vardı. İndi Fərruh dağı deyilən Fərruh dağının ətəyində. Onlar o zonada girdi, amma biz Pramo kəndin içinə girdik. Döyüşdə də çox onların itkisi oldu, həddindən artıq. Ermənilər mənim gücümü yaxşı bilir. Mən yenə də deyirəm, bu müharibədir, müharibədə hər şey ola bilər. Bizim gücümüz var erməni ilə vuruşmağa. Mən yenə xalqıma minnətdarımı bildirəm ki, xalq bizə qiymət verir. Mən olmasam da belə şükür Allaha bizim bunlar hərəsi bir dəstənin komandiridir bura yığılanlar. Bizə oğlanlar, başçı məsələləri bütün həyatını qurban verir. Kimlə qarışıq, biz həyatımızı bu yolda qurban vermişik. Allahın köməyindən qələbə bizim olur. İnşallah. Biz
bizim evimiz qərargah oldu. Birinci qərargah, ikinci qərargah da 19-cu postda. Ailəlikcə çox əziyyət çəkmişik. Çox. Mən anam o gələnləri, gedənlərin yeməyim pişir. O adam olmaz ki, deməsin ki, mən Yaqubun evində çörək kəsməmişəm. Atamın qorxusundan bir dənə erməni ağdama girə bilmirdi. Çox batalyonlar vardı, batalyon hamının əziyyəti var. Hərəsinin özünün öz əziyyəti var. Xalqın fikrincə çox əziyyəti var. Bunu da hamı bilir. Ona nəyə görə Qatır Məmməd adı verdilər? O ləqəbi verdilər. O döyüş bölgəsində idi. O istirahət görmürdü. O qaynar çay nədir? Nə qardaşım, nə atam. O qaynar çayı evdə rahatçılıqla içməyib. Rahat süfrə başında oturub çörək yeməyiblər. Ancaq postlarda, ancaq döyüşlərdə. Canpolat qaç silaha, Canpolat qaç filan kazarmaya, tanka, BTR. Yəni belə işləri mənim qardaşım həm döyüş bölgə, həm kəşfiyyata gedirdi qardaşım. Kəşfiyyatçı dəfə mühasirəyə düşüb. Həm tank komandiri idi, həm kəşfiyyatçı idi, həm silah-sursata baxırdı. Evdəkilər o fikir eləməz. Düzdür, neçə gündür biz buradayıq, nə zəng eləyə bilir, nə bir şey. Vaxtımız yoxdur. Uşaqlardan oxuyan var mı? Uşaqlardan da müğayət olsunlar. Onsuz da biz buradayıq. İnşallah indi azadlığa kimi hələ buradayıq. Nə söz deyim sən? Ermənilər bilsin ki, onsuz da bunun axırı yoxdur. Onların axırına çıxacağıq. Qoy ona əmin olsunlar. O bilsinlər ki, böyük erməni dövləti yaratmaq onlara qismət olmayacaq. Və bəlkə Azərbaycanlıları da qovurlar bura. Onlar hamısı buradan gedəcək. Bizdə Qaraqızı qəbirsanlığından üzü Şuşa tərəfə gedəndə sağ və solda qəbirsanlıq vardı. Biz orada Rus əskərlərinin 3 dənə tankını aldıq. 2 Ural maşını, yüklü Ural maşını aldıq. Rus zabitlərini tərki silah elədi orada. Mən həmən əməliyyatda iştirak eləmişəm. Məsələn, Canpoladın o tankın içinə nə cür girdiyini heç kimin xəbəri olmamışdı. Amma Canpolad tankın içinə girib, orada barını da uçurdub çıxmışdı yola. Azərbaycan ordusu hücuma keçən düşməni Ağdam bölgəsinin bütün ətrafı boyunca ərazilərdən əvvəlki mövqeyini geri çəkilməyə məcbur eləmişdi. Ermənilər Ağdərəni ələ keçirməyə cəhd göstərsə də, əskərlərimizin şücayəti nəticəsində bu mümkün olmamışdı. Yedi yaşım var idi, 30 il keçib, yaddan çıxası günlərdir. Hə, o vaxt doğrudan deyir, çətin günlər idi, nə olur. 16 yaşda mənim var idi gələndə. 97-yə qədər xidmətimi davam elətdirdim. Rəhmətli Canpoladındakı da ağır yollarımız keçib də bir yerdə. O kişidən çox şeylər öyrənmişik. O dövrdə, biraz çətin dövr idi. Heç unudulası baxlar deyildi. Mənim də 19 yaşım var idi. 19 yaşda mənim varım idi. Mən o kişi dünyasını dəyişəndən sonra gəlmişəm var, Allah ona rəhmət eləsin, da onun yolunda getmişik. Mənim 26 yaşım var idi, 30 il keçməyinə baxmayaraq onu heç bir dəqiqə unutmamışım. 17 yaşda mənim var idi gedəndə, 17-dən qabaqda onlarda təhlillər, qoşallı olan vaxtda gedib gəlmişik yanlarına. Onları əvvəldən tanımışıq, yaxşı döyüşçülər olub, Allah rəhmət eləsin. Amin. 23 yaşım var idi. O vaxtı heç vaxtı unutmuruq, unutmarıqdır. Həqiqətən də bu yoldaşlarımızın dedikləri düzdür. Mənim də o vaxtı 24 yaşım var. Yaddan çıxmayan bir həyat idi, tarix idi. Canpolad yadıma gəlir. Xaramut kəndi vardı, orada bizi erməni almışdı əhatiyə. Yəni Canpolad olmasaydı. Yəni, erməni bizi orada əsir götürməliydi, 100 yox, milyon faiz. Sağ olsun, yenə də bizim köməyimizə Canpolad çatdı. Yoldaşlar var, yaxşı döyüşçü yoldaşlarımız çox olub. Həqiqətən, Allah qəni-qəni şəhidlərimizə rəhmət eləsin, qalanlarımıza can sağ olun. Ağır döyüşlər gedirdi. Ermənilər Bəyəhmədli və bir neçə kəndi işğal eləyərək Ağdam və Ağdərə yolunu kəsmişdilər. Bütün çətinliklərə baxmayaraq,
Əskərlərimiz qəhrəmancasını döyüşərək 5-7 iyun tarixində əks hücuma keçir və Ağdam şəhərinin şimalındakı Qızılkəngərli, Maqsudlu, Muğanlı, Şıxbablı, Bağbanlar və Novruzlu kəndlərini işğaldan azad edirlər. Ermənilər ciddi itki verərək geri çəkilirlər. Mən yaralı idim. Xocalı haqqı hesabı olan vaxtı. Getdim qərargaha. Gördüm Yaqub qərargahda oturub. Yaqub uşaqlar dedi ki, qəhrəman uşaqları göndərmişəm. Ermənilərin başını qatsınlar. Xocalılar görək sağ qalanlar şeyliyə çıxa bilərmi? Qaraqaya deyilən yer vardı ora. 92-ci il fevral ayının 26-sı. Səhər saat 5-in yarısı idi. Daha da güclü atışmalar gedir. Əsas artabstrel gedirdi. Qıratlar susmurdu, alazanlar vardı, toplar vardı, onlar susmurdular. Xocalı cəmatında o vaxt ümid yeri ancaq bir yerə çıxa bilərdilər, Ağdama çıxa bilərdilər, Şəhli istiqamətindən. Biz getdik, rəhmətli Can Polat ilə 06 maşınında getdik Şəhli kəndinə. Saat ardısa 6-ya işləmiş olardı. Onda 15-20 nəfər fermiyə gəlmişdi Xocalıdan. Və biz qayıtdıq qərargaha. Qərargahda posta olan qüvvələrdən bir neçə nəfər götürdük, silahlandıq ki, biz hansı istiqamətdə nə iş görəcəyimizi müəyyənləşdirək. Rəhmətli Can Polat, Seyid Fikrət, Veliyev Baxtiyar, bir də mən. Tankın üstündə Şəhliyə getdik. Şəhliyə gedəndə orada körpü var, böyük körpüdür. Körpünün üstündə tankı saxladılar. Can Polat oturmuşdu Krukun kalibrinin üstündə, yuxarıda. Və bizi təkidlə düşürtdü ki, siz gedin əlavə qüvvələr gətirin. Mən Bərdədə xəstə yatırdım sanatoriyada. Mən apardı, qoydu, gəldi. Dedim, mama, gələcəm. Kəsəsindən deyirəm. Gəlmədi, gözlədim, gəlmədi. Biz qərargaha qayıtdıq. Əlavə qüvvələrlə biz Qaraqaya istiqamətində irəliyəndə Xocalı cəmatına kömək məqsədi ilə artıq eşitdik ki, Can Polat Rzayevi tankın üstündə vurublar. Seyid Fikrətin tankın üstündə. Qaraqayada döyüş gedir, şiddətli döyüş gedir. Bir də gördüm, baxşəyiş gəldi, Yaqubla da ikimiz dayanmışıq qərargahın qabağında. Gəldi, dayandı, Yaqubun üzünə baxır. Yaqub bundan soruşdu ki, baxşəyiş, nətər gedir vəziyyət? Dedi, yaxşıdır, elədi başını saldı aşağı. Elə bir Yaquban ürəyinə dammışdı. Dedi, baxşəyiş, Can Polat ölübdür. Baxşəyiş dinmədi. Yaqubun saqqalı, bax, burada saqqalı vardı, uzun saqqalı vardı. Mən həyatımda heylə şey görməmişəm. Bir anlığa saqqal qalxdı yuxarı. Dedi, baxşəyiş, aparın məcidə, yuyusunlar, eləsinlər, dəfininə gəlib özüm çatdıracağım. Gəldilər ki, sənin balaca nəvən var, simavar açıb yanıb, gedik. Mənim maşından gətirdilər, mənə heç nə demirlər. Üç otaqdır. Hamısına baxdım, gördüm, hamı bekəf oturub. Amma qapının biri bağlıdır. Qulağıma bir həzin səs gəlir. Gördüm ki, molların səsi gəldi qulağıma, qapını qırdım. Girdim ki, içəri, ütülüb başı. Həbinəsə oradan çıxartdılar, onu da bildim, ona qədər mənə demədilər. Dədə bala ikisi də Ağdamın üstə getdi. Dədə bala ikisi də canın o yolda qoydular. Dedim, mən qoymaram xalqımın gələ, məsəl üçün erməni əzə. Dedim, bəs siz ölsəniz, bizi kim baxacaq, kim saxlayacaq? Dedi, elimin qeyrətli oğlanları. Üç gün
yas saxladı Çampolada. Artıq yasda Yaqub durdu çıxış elədi. Dedi, xahiş eləyirəm, heç kəs mənim oğlumu ağlamasın. Hər bir ölən əskər mənim oğlumdur. Mənim üçün Canpoladdır. Onun o təmkinliyi, o dəfində olan təmkinliyi həqiqətən də sübut edirdi ki, orada olan əskərlərin hamısını öz doğmaları kimi bilir. Xocalının çıxarılmasında Canpoladın həddindən artıq çox yüksək əmək olmuşdu. Nə qədər nə oradan yaralıları çıxartmışdı, nə qədər arvadları çıxartmışdı, uşaqları çıxartmışdı. Birinci Qarabağ döyüşündə, Qarabağ müharibəsində 6000-dən yuxarı Ağdamın şəhidi var. Yaqub Urzayev deyirdi ki, mənim gərək meydimin üstündən erməni qoşunu Ağdama girə. Həqiqətən də Yaqubun meydinin üstündən erməni atladı. Yoxsa Yaqub ömür boyu qoymazdı. O, çünki ora Canpolad kimi oğul vermişdi. Canpolad kimi də Canpoladın böyründə nə qədər nə oğlanlar itirmişdik. İşğaldan azad alındı. Azərbaycan bayrağı Ağdam şəhərində dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Cənab Ali Baş Komandan. Qarabağ Azərbaycandır. İli dolların ruhu narahatıdır. Amma indi bu 44 günlük müharibədən sonra onların da ruhları hamısı şaddır. Artıq biz indi Ağdama gedirik, gedib gəlirik. Allah dövlətimizi, dövlətçiliyimizi qorusun. Allah bayrağımızı bir daha yendirməsin. O 44 günlük müharibədə həmən qazilərin balaları idi, getdi, Qarabağ aldılar. Atalarının, babalarının, əmilərinin, dayılarının qisasını aldılar. Ağdamdan çıxanda mənim 26 yaşım var idi. İndi 59 yaşım var. Belə deyim də, məcburi həyatını yaşadıq. Həməşə içimizdə bir dənə ağrı var idi. Biz o torpaqlara qayıdaq. Bax, mən məcburi köşkünəm. Qopark yaşayış kompleksində yaşayıram. Cənab Prezident həməşə məcburi köşkünlərlə görüşəndə bir sözü burğuluyordu ki, siz burada müvəqqəti yaşayırsınız. Siz öz doğma torpaqlarınıza qayıdasınız. O bayrağın, Azərbaycan bayrağının orada dalğalanmasını görəndə, o əskərləri orada görəndə həqiqətən də Allah Taladan istədiyim başqa bir arzu olmur. Ən böyük sevinci mən o bayrağı görəndə yaşamışam. Ağdamda 1500 nəfərdən artıq döyüşçümüzü, igid ər oğullarımızı itirdik. 4000-dən artıq dinc əhalimiz həlak oldu. 10000 insanımız yaralandı. Yüzlərlə vətəndaşımız itkin düşmüşdü. Elimizin say seçmə oğulları, torpaqlarımızın toxunulmazlığı, ana-bacılarımızın namusu uğrunda şəhid oldular, düşmən qarşısında geri çəkilmədilər. Şəhidlər, millətin, xalqın inamı, imanıdır. Şəhidlər qəlbimizdəki əqidə, məslək, qeyrət, dözüm məşəlidir. O məşəl ki, daima millətin, xalqın qəlbində ateşli yanaraq, gələcəyə işıq saçacaq.
Canpoladın anası Gila xanım mən tanıyıram. Tez-tez ziyaret edir. Çünkü bu bizim borcumuz, vəzifəmizdir. Biz onun evində silahlar təmizləmişik. Nə bilim, qərargah kimi son vaxtlar ora olur. Tanıdığım insanların içinde o kadar gözü tox insan görməmişim. Ondan soruşanda ki, nəyə ehtiyacım var? Mənim deyir, heç bir şeye ehtiyacım yoxdur. O deyir ki, mən heç nə istəmirəm, ama Ağdamdan bir oş torpaq gətirir. Bax, belə bir qəhrəmanın anasının özü də qəhrəmandır. Heyecan keçirdim ki, mən Ağdama gedirəm 30 ildən sonra. Ora adımı atanda, görəndə o şəhəri dağılmış bir formada nə cür qoyub çıxmışdım, indi nə cür görürəm. O day vahməli idi. Xarabaxanalıq, heç nə yox, darbadağın, hardan tapasan izi, hansı bir yandan sevinç hissi, bir yandan da baxırsan, ürək ağrısı keçirdirsən ki, gör şəhərimi nə günə qoyublar. Orada çox qanlar töküldü. Günahsız körpələr, analar, bacılar gözü yaşlı qaldı. Torpaq qan, qanla suvarılıb. O faciəni biz yaşamışıq. Şükür, şəhidlərimizin qanı yerdə qalmadı. Torpaqlarımız azad olundu. Anaların, bacıların ürəyinə birə su səpildi ki, yəni həmişə şəhidlər nə tər hiss keçirirdi, qanları alınmayıb. Narahat ruhlar. Amma indi biz de rahatıq. Şəhidlərimizin ruhları da rahatdır. Hala, hala gel bura. Gel elə bilərimizin yerini tapmışam. Mən Ağdamdan çıxanda, Ağdamın işğalına qədər Canpolad Rzayev adına Əhmədabad kənd orta məktəbində hərbi rəhbər işləmişəm. Mən arzu edirəm ki, doğma kəndimizə, torpağımıza qayıdanda Canpolad Rzayev adına həmin məktəbdə yenə də hərbi rəhbər işləyim. Gənclərimizi hərbi ruhda sabatlandırılmasına əlimdən gələn eləyim. Şükür sənin kərəminə, Allahım, möhlət verdin, mən ağlama qayıtdım. Ucaldı göylərə hər nalə ahım, möhlət verdin, mən ağlama qayıtdım. Ata, biz qayıtdıq. Biz gəlmişik, biz evdəyik.